Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Bakı və Abşeron yarımadasında aprelin 9-undan 10-una keçən gecədən başlayaraq 12-yə də şimal-qərb küləyinin əsəcəyi 15-20 ara 1-23-25 10-u gün ərzində 11-i gecə və səhər bəzi yerlərdə ara 1-28 müstəq güclənəcəyi gözlənilir. Ekoloji və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeorologiya Xidmətindən Oxu 24 kama verilən məlumata görə, Azərbaycanın əsasən şimal və qərb rayonlarında aprelin 10-u günün ikinci yarısından 12-si gündüzə dək şimşək çaxacağı, fasilələrlə yağış yağacağı, yerlərdə intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı gözlənilir.